Salam, hörmətli YouTube kanalı və Instagram izləyicilərimiz. Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində 9 mərtəbənin 9-un mərtəbəsində üstü monolit olacaq mənzilimiz satışa çıxmışdı. Mənzilimiz yerləşməsi çox yaxşı yerdədir. İlk növbədə mənzilimizin sanitar qoşağına tanışı gördüyünüz kimi çox böyük ölçülərdədir. Mənzilimizin mətbəxi və açıq balkonu panoraması mərkəz, məktəbin yanı, supermarketə, yola, dayanacağa, hər yerə yaxın əsas yerdə yerləşir. Keçim digər otaqlarla sizi tanış edeyim. Bu bizim mənzilimizin koridorudur. Görürsünüz, 2 metr qədər böyük ölçülərdədir. Geçişinə verim. Bu mənzilimizin bir otağıdır. Bu isə digər otağıdır. Gördüyünüz kimi hələlik burada qırxı çəkilib. Ancaq beton verilib. Bu mərtəbənin üstündəki mərtəbənin üstünə beton verilib. Bu mərtəbəyə də beton verilir. Görürsünüz, təzə verilib beton. Bu binada yaşayış var artıq aşağı mərtəbələrdə. Təmirə başlamaq olar. Ümumi bir aylıq tamamlama işi qalıb. Liftin qoyulması və qapılar və pəncərələrin qoyulmasından sonra təmirə başlaya bilərsiniz. Maksimum 10 gün ərzində. Kanalımızı izləməyə davam edin. Yeni çıxan evlərimizlə tanış olun. Mənzilimiz Qurtuluş 93-də yerləşir.